Əgər bir bank tətbiqində istifadə etmədiyiniz kartları gizlətmək istəyirsinizsə, bu videoya diqqətlə baxın. Kartların aşağısında hamısı yazılan bölməyə daxil olun. Bütün kartlarınız ekranda görünəcək. Yuxarı hissədə qeyd edilmişdir ki, gizlədilmiş hesablar və kartlar. Orada mürtəzədə bir yazılıb, yəni bir kartın gizlədilib. Aşağıda isə 4 kartım var və bu kartlardan da istifadə etmədiyim ikisini gizlədəcəm. Bunun üçün istifadə etmədiyim kartın üzərinə toxunaraq basılı şəkildə sola çəkirik. Və sağ tərəfdə gizlət sözü göründü. Bu işarəyə toxunaraq həmin kart gizlədilmiş oldu və yuxarıda 2 ədəd qeyd olundu. Eyni ilə digər kartımı da sola sürüşdürərək gizlədə bilərəm. Vəssalam, artıq gizlədilmiş hesablar və kartlar bölməsində 3 istifadə etmədiyim kartım mövcuddur. O hissəyə daxil olaraq istədiyiniz kartı həmin şəkildə geri qaytara bilərsiniz. Göstər etməklə istifadə olunan kartların yanında görünəcək. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun, salamat qalın.